Adamlar Neşriyatı, 2. Sınıf Mantık, 1. Gimnastikası kitabı, sayfa 75, sual 11. Bu sualımız ardıcılık bölmesine aittir. Bize bir təsvir verilmiştir. Bu təsvir müəyyən hissələrə ayrılmıştır. Ayrılan hər bir hissədə isə müəyyən bir ədəd təsvir olunmuştur. Biz bu tip misallarda ya ədədlərimizi ardıcıl şəkildə, məsələn, ən təpədəki ədəddən başlayaraq 9, 15, 10 istiqamətində baxırıq, ya da hər bir ədədə qarşısındakı ədədlə bir məntiqi uyğunluq kimi baxırıq. Məsələn, 9 və 6-ya, 12 və 15-ə, 7 və 10-a, nəhayət 4 və suala. Bu misalımızda ardıcıllığımız bu istiqamətdə olacaq. İndi biz həm sualdan sonraki ədəd 6 olduğu üçün, həm də 6-nın qarşılığı olan 9 ən təpədəki ədəd olduğu üçün 6-dan başlayaraq baxaq. 6 üstə gəl 3 bərabərdir 9. 12 üstə gəl 3 bərabərdir 15. Gördüyünüz kimi hər bir ədədin üzərinə 3 gəlib qarşısındakı ədədi alırıq. 7 üstə gəl 3 bərabərdir 10. Deməli bu məntiqi əlaqəni davam etdirərək 4-ün üzərinə 3 gəlib sualı tapmalıyıq. 4 üstə gəl 3 bərabərdir 7. Deməli sual bərabərdir 7-yə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.